Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. Varlığı için mübarizə apardığı Azerbaycan bugün azad ve bütövdür. O çok sevdiği Türkiye ve Azerbaycan bayrakları ise mezarının üzerinde qoşa dalgalanır. Azerbaycan Xalq Cumhuriyeti'nin banilerinden olan Məhəmməd Əmin Rəsulzadənin ölümünden 69 il ötür. Vəfatının il dönümünə yaxın görkəmli ictimai siyasi xadimin Ankara'daki Cəbəci Əsri Məzarlığında yerləşən məzarı restorasiya olundu. Abadlaşdırma işleri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən Azərbaycanın Türkiyə Respublikasındakı səfirliyi tərəfindən Türkiyənin müvafiq dövlət qurumları ilə koordinasiyalı şəkildə həyata keçirildi. Məzarın sütunları tamamilə yeniləndi. Məzar daşının üzərindəki o dövrün tələblərinə uyğun oyma üsulu ilə yazılan yazılar isə yeniden renklendi. Məzar kompleksinin arxası metal işləməli dekorla tamamlandı. Türkiye ve Azerbaycan bayrakları asılmış direklər ise yenisi ilə əvəzlənib. Hayatı boyunca Azerbaycan için mücadilə eləyən, hayatı boyunca Polşada yaşadığı dönemdə, Türkiye'de yaşadığı dönemlerde, Milli Kütüphanede parça başı tərcümələr eləyərək həyatını keçirən, amma Azərbaycan davasından heç bir zaman vazgeçməyən bir insandı və son nəfəsini vermədən də öncə ağzından çıxan son kəlmələr Azərbaycan olmuşdu. Onun söylədiyi bir kərə yüksələn bayraq, bir daha enməz ifadəsi Azərbaycan gəncliyi üçün 70 illik Sovet dönəmində Azərbaycan milli düşüncəsi üçün örnək təşkil edən bir şuar olmuşdu. Nur içində yatsın, Allah rəhmət eləsin. Qeyd edək ki, 30 dekabr 2023-cü ildə Azərbaycan Prezidenti İlham Əliyev Məhəmməd Əmin Rəsulzadənin 140 illiyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb.